geldiniz aziz dostlar. Bizim Elm Sənət Məclisinin növbəti toplantısına səhviyyə məncə 58-ci toplantısıdır bugün. Bugünkü toplantımızın mövzusu da məruzəki də çox düşünürəm ki, maraqlıdır hamımız üçün. Mövzu İranla bağlıdır. İranla bağlı mövzu dünyanın hər yerində maraqlıdır. Azərbaycanda xüsusi maraq kəsb edir məlum səbəblərə görə. Bunun üçün biz dəvət eləmişik bu sahələri çox incəliklərinə qədər bilən bir alimi dəvət eləmişik Birləşmiş Ştatlardan, Rubin. Rubin bu siyasi elmlər və tarix sahəsində çox tanınmış görkəmli alimlərdən biridir. American Enterprise İnstitutda işləyir, hardasa son 10 ili orada çalışır. O cümlədən Naval Postgraduate School var, yəni hərbi dəniz məktəbi. Michael'ın bir tərəfi həmişə hərbi işlərlə bağlıdır. Orada hərbi işlərə həmişə onlara hərbçilərə treyning verir, dərs verir, konsultasiyalar verir. Orada da işləyir, son hardasa bir 6-7 il orada da dərs deyir. Əvvəllər də bir müxtəlif yerlərdə işləyib, John Hopkins University'də işləyib, sonra Hebrew University'də, digər bir çox yerlərdə. Üstəlik, elmi baxımdan çox tanınmış bir jurnalın, Midlis Xaterli jurnalı var. O jurnalın uzun illər redaktorudur, indi də baş redaktorudur. Ondan əvvəl də Midlis Intelligence Bulletin deyilən bir dərginin də bir redaksiya heyəti üzvü olub. İranın Studies'də redaktor köməkçisi olub gəncliyində o jurnalı, məşhur jurnalı. Və nəhayət bizim Xəzər Journal of Humanities and Social Sciences bizim jurnalı da redaksiya heyətinin üzvüdür. Elmi sahələrlə, akademik işlərlə yanaşı həm də bu siyasi şərhlər vermək, məsləhətlər vermək, hökumətə və digər təşkilatlara, xüsusən də Yaxın Şərq mövzusu, xüsusən də İran ətrafında bu əsas işlərindən biridir. Bütün təhsili Yale Universitetindən bağlıdır. Bakalavr dərəcəsində olan Biology and History. Azərbaycanda biz desək ki, biologiya ilə tarixi bir-birinə qarşı bir dərəcə verməsini döyərlər. Biology History undergraduate bakalavr dərəcəsi alıbdır. Sonra master dərəcəsi tarixdən alıbdır Yale Universitetində və eyni ilə tarixdən Yale Universitetində PhD alıbdır, doktorluğu, dissertasiyası mövzusu The Making of Modern Iran, çağdaş İranın təşəkkülü 1858-1909 Communication, Telegraph and Society, yəni kommunikasiyalar, telegraf və cəmiyyət. Yəni İranın müasirləşmə dövrünə aid də bu doktorluq dissertasiyası. Michael'ın yazdığı əsərlərin sayı, bu vərəqlər təxminən 15 səhvə idi. Mən ondan balaca bir hissə götürmüşəm. Yəni, əsərləri, kitabları haqqında mən deyim. Bunun ən tanınmış kitablarından biri Eternal İran, Continuity and Chaos. Yəni, əbədi İran, davamlılıq və xaos. Və belə bir kitabın bir Patrick Clauson adlı başqa bir nəfərlə bərabər buraxıblar 2005-ci ildə. Başqa bir kitabı da deməli, intezəşyodur, yəni kölgəyə doğru Radical Vigilance in Xatami İran. Təxminən belə demək ki, radikal sayıq, Xatami İranın radikal sayıqlığı, radikal ayıqlığı, belə bir kitabın müəllifidir. Digər iki kitabı da çapdadır, biri çıxıbdır, yenə də Ərəb dünyasına aid, demokratiyanın Ərəb dünyasında yol tapmasına aid. Başqa bir kitabı da Dancing with the Devil, İblislə rəqs tamamı da var. O kitabı da çapdadır, 14'də çıxacaq. Küllü miqdarda kitab
fəsillərinin İnkişaf da deyirlər, onların müəllifidir. Küllü miqdarda akademik deməli, dərgilərdə çıxıb, xüsusən də çoxlu ensiklopedik kitablarda, Oxford Encyclopedia of Modern Europe, International Encyclopedia of Social Sciences, Encyclopedia İranika və eləxir çoxlu jurnallarda o baş məqələr yazıb çoxlu. Polisi o jurnal deyirlər, yəni o tipli, onlarda sayı hesabı yoxdur, çox sayıdır. Mən onların heç səhvələrə ayrı demirəm orada, book review'lar, presentation, military lectures deyilən şeylər, formasyanın military lectures bir bölməsi var, 6 səhvədir orada yazılar yazılır ki, harada verildir. Mən düşünürəm ki, elə Azərbaycanda da o məqsədləndir, həm də bizdə bir məlumat treyning verir, Xəzər Universitetində çıxış eləməkdən əlavə. Michael İngiliscə danışacaq. Amma təqdimatı da var, PowerPoint presentation var və ona görə təqdimat asan olacaq, rahat olacaq. Və zamirə də çalışacaq ki, onun danışıqlarını Azərbaycan dilinə çevirsin. Və sizin də hər hansı suallarınız Azərbaycanca, Rusca, hər hansı bir dildə, Farsça nə sual vermək istəsəniz, biz çevirəcəyik onu, Michael'a deyəcək İngilis dilində, o da cavab verəcək. İcazə versəniz, mən sözü verirəm. Thank you. I was recently giving a talk on CNN, and when I returned from doing the television, I went to the waiting room, and there was a governor there with all of his aides. Yaxınlarda CNN-də, televiziyada oldum və qayıdarkən orada gözləmə otağında bir dövlət məmurundan görüşdüm. And one of the governor's aides said, you know, you look good on television. Həmin dövlət məmuru mənə televiziyada çox yaxşı göstərdiyini deyirdi. And I said, that's funny because my wife had just texted me and said, Michael, I thought you looked fat, bald, and mean. Orada çox gülməli, çünki televizya mənim yoldaşım mənə yazmış ki, televizya çox kök, gülməli və acıqlı göstərildi. And the governor looked up from his notes and said, I didn't think you looked mean. Və o şeylərdə baxdı ki, yox, mən sənin acıqlı göstərdiyini düşünürəm. The point is, no matter how mean I may look, feel free to ask questions. Yəni bunu deməkdə məqsədim o ki, mən nə qədər acıqlı və belə göstərsəm belə, mənə sual edib çəkinməyək. When we look at Iran, my goal is not to repeat what's in the newspapers. Biz İran mövzusunda burada məqsədimiz, yəni təkrar olunan şeylər demək deyil. Rather, I want to look at some of the trends that may appear in the future that I would argue we don't give enough attention to today. Mən daha çox gələcəkdə yaranabiləcək cərəyanlar haqqında, yəni mövzular haqqında danışmaqda və əminəm ki, bu mövzular haqqında. Biraz sürdürdən danışsan, az Michael'ı Deməli, mən... Mikrofon gətirirəm. Daha çox təkrar olunan gələcəkdə yarına biləcək müəyyən cərəyanlar haqqında danışacağam və mən deyə bilərəm ki, bu mövzulara toxunulmur. One of the important things to recognize with regard to the Islamic Revolution is that in many ways the revolution has never ended. İran inqilabından danışarkən nəzərə çatdırmalı olduğumuz ən vacib məsələdən biri odur ki, bu heç vaxt İran inqilabı sona çatmamışdır, yəni hələ başa çatmıyor. So here we have television news presenters from 1978, 1985, 1997, 1998, and you can see the growth in conservatism. Demək, biz burada 70-80-90-cı illərdən olan televiziya aparıcılarını görürük və biz buradakı mühafizəkarlığı necə artdığını görə bilərik. One place this has also manifested itself is actually in the bookstores inside Iran. Və bu həm də İranın daxilində kitab mağazalarında bunu görmək olur. Iranians are avid readers. They read a lot. Və İranlılar yaxşı, onlar çox oxuyanlar, yaxşı oxuculardır. But when you go into many Iranian bookstores, you will find books of
old poetry, you will find classics translated of Western literature, and you will find history, but not analytical history, more just translations of documents. İran kitap mağazalarına giderken biz orada əsasən qədim ədəbiyyatın, antik ədəbiyyatın tərcüməsi, qədim poeziya və tərcümə əsərlərindən rast gələ bilərik. Amma analitik tərcümə olunur, ancaq sənətləşdirilmiş əsərlər olur. Yəni heç bir şərh olmayan əsərlər sənətləşdirilmiş tərcümə olunur. When I was studying and working at University of Tehran, where they called me in Persian Pasari Shaitani Bozor, son of the great Satan, I asked my professor about this part of the bookstores. Mən İran Tehran Üniversitetində işləyərkən və orada xatırladım ki, məni böyük şeytanın oğlu adlandırırlar. Və orada mən bunun səbəbini Tehran Üniversitetindəki professordan soruşdum. And she explained, we know what we are allowed to write today, but we don't know how society is going to change 3 years from now or 5 years from now, so we don't want to write our interpretation that might get us in trouble in the future. Onun cavabı belə oldu. Biz indi nə yazmalı olduğumuzu bilirik, amma bir neçə ildən sonra müəyyən necə olacağını bilirik və 3-5 ildən sonra necə dəyişəcəyini heç nə bilmədiyimizə görə qorxuluq yazmaqdan, şərh verməkdən qorxuluq. The development of the revolution is also apparent in the politics inside Iran. Deməli, bu inqilabın hələ də bitmədiyini göstərən bir göstəricisi də siyasətdir. But before I talk about politics, I actually want to talk about religion for a moment. Siyasetdən danışmadan əvvəl qısaca olaraq dindən danışmaq istərdim. While many analysts will talk about reformers, hardliners, and various factions in Iranian politics, I would argue that the real threat to the regime, the Achilles heel, is not politics, but rather Shiism itself. Deməli, burada danışacağım, islahatçılar və siyasətçilərdən danışacağım, amma İran üçün Achilles dabanı, yəni İranın ən zəif nöqtəsi bu dəqiqə onun deməli həmin rejimdir, Şia rejimidir. Traditional Shiites, like Ayatollah Sistani, believe that when the hidden imam returns, he will usher in a period of just and divine and incorruptible government on earth. Ayatullahın fikrincə sonuncu 12-ci imam Mehdi qayıdacaq və ondan sonra ədalətli, korrupsiyanın olmadığı müqəddəs bir dövlət yaranacaq. And therefore, many ayatollahs, for example in Iraq, refuse to directly be part of government. Və buna görə də İraqda Ayatullahın tərəfdarları hökumətin üzünə çevrilməyə, hökumət işlərində işləməyə razılıq vermirlər. Ayatollah Khomeini had a different philosophy called Vilayat-i Faqih, guardianship of the Jurs. Khomeini isə Vilayat-i Faqih adlanan başqa bir fəlsəfə var. He argued, essentially, that the Prophet Muhammad had been involved in politics, and therefore there was no reason that the religious clerics, the religious ayatollahs, couldn't be involved. Onun fikrincə Məhəmməd Peyğəmbər, yəni bu siyasi işlərə cəlb olunmuşdu. Buna görə də yəni that because the Prophet Muhammad had been involved in politics, then that meant that ayatollahs could also be involved. Yəni Məhəmməd Peyğəmbər siyasi işlərə cəlb olunduğuna görə Khomeini də bu işə, ayatollah da bu işə cəlb oluna bilər siyasi məsələlərə. And so in this concept, the supreme leader of Iran is essentially the deputy of the Messiah, the deputy of the Mahdi on earth. Buna görə də lideri Məhəmmədin sonuncu imam Mehdinin nümayəndəsi olmalı yerimizdə. Now this creates a huge problem inside Iran. Bu da İran daxilində böyük bir problemə səbəb olur. Let me give you one example from the beginning of the Iraq War. İraq müharibəsinin əvvəlindən bir nümunə söyləmək istəyirəm. As you know, in Islam, the months begin with the new moon. Bildiyimiz
kimi İslam dinində ay yeni aydan başlayır, yeni ayın çıxmasıyla başlayır. And it's not the astronomer who tells you when the new moon is sighted, it's the Ayatollah. Və yeni ayın nə vaxt çıxacağını deyən astronom yox, Ayatollahdır. The first major religious holiday after the 2003 invasion of Iraq was something called Arbaeen. Və İraq müharibəsindən sonra 2003-cü ildə ilk dini bayram Arbaeen. It doesn't matter what Arbaeen is about. The point is, some Iranian journalists asked Ayatollah Khamenei, when will the holiday begin? And he said Tuesday. But for the first time, because Saddam Hussein was gone, the journalists were able to ask Sistani in Najaf. And he said Wednesday. So what's the big deal? How can you call yourself the supreme leader of Iran with ultimate political and religious authority and get contradicted by another Ayatollah? The Iranians solved the problem. They threw the journalists in prison. But this is ultimately why, for example, the Iranians sponsored militias inside Iraq. The militias were not primarily about fighting the Americans and our allies like Azerbaijan. The militias existed to impose, through force of arms, what wasn't in people's hearts and minds. The militias existed to impose through force. What ordinary people otherwise might not believe. Because, for example, under Saddam Hussein, Sistani had to be quiet. And when Sistani is quiet, then there's no competition. So, if you sponsor militias in Najaf, it keeps the other Ayatollahs quiet. Now, on one hand, I talked about how one of the Achilles heels of Iran was actually this competition inside Shiism itself. But on the other hand, there's another competition which is going on inside Iran. It's the competition between the clergy and the Islamic Revolutionary Guard Corps. When most Americans think about the Islamic Republic, they think that in all the cabinet ministries, there are ayatollahs or Hujjat al-Islam or other religious figures. But in the current cabinet, inside the Islamic Republic,
there is only one minister who is a cleric. Ancaq İranın yəni nazir kabinetində yalnız bir nazir var ki, o da ruhanidir. His name is Haydar Moslahi, the Minister of Intelligence. Deməli, kəşfiyyat naziri Heydər Moslahidir. But you have to put an asterisk next to his name because essentially he may be clergy, but he served as the chaplain to the Islamic Revolutionary Guard Corps. Deməli, onun amma adını tam biz ruhani kimi qeyd edə bilmərik, çünki eyni zamanda İran İnqilabı Keşiklər Korpusunda həm də orada etmişdir. Now, this is seen in some interesting internal ways. The politics are interesting surrounding this competition. Şimdi, bu rəqabətli halde bu siyasətdə tamamilə yaman görürlər. There has been a lot of discussion in the United States about Ahmadinejad, talking about the return of the hidden imam. Deməli, ABŞ-da Əhmədinecadın bu sonuncu imam Mehdinin qayıtması ilə bağlı bu məsələyə bağlı çox müzakirələr olmuşdur. Many Americans would say that's very dangerous because that means he wants a war. Bəzi Amerikanlar bunun çox təhlükəli olduğunu hesab edirlər, çünki onun müharibə istədiyini hesab edirlər. But I would argue it has more to do with internal Iranian politics. Amma mənim fikrimcə burada daha çox İranın daxili siyasəti ilə əlaqəli bir şeydir. Ahmadinejad is the first president of Iran whose legitimacy, whose background comes from the Revolutionary Guard rather than as a revolutionary cleric. Deməli, Əhmədinecad ilk İran prezidentidir ki, o İran İnqilabı Keşiklər Korpusundan gəlib, amma ruhani deyil. Now, when you look at theology, when the hidden imam returns, there will be resistance to the hidden imam. Amma teologiyaya, dinə baxsaq, belə bilərik ki, sonuncu imam Mehdi qayıdandan sonra da ona müqavimət olacaq. Especially the head of the resistance to recognizing the return of the Messiah will be from the established clergy. Because after all, if you act as the Messiah's deputy on earth and the Messiah returns, then you're out of a job. So when Ahmadinejad starts talking about about making the hidden imam return, he's actually making a subtle statement to the Iranian public. What he is saying is that just like the holy book said, I am trying to bring about the return of the hidden imam in order to end corruption and bring about perfect government. And all these ayatollahs are trying to stop it. To make a football analogy, what he's trying to do is score a last-minute goal. Now, when it comes to Ahmadinejad, it's true that in Iran, the president does not matter as much as the supreme leader. The president in Iran is about style, but the supreme leader is about substance. Yəni əsas burada prezident formal, onun mahiyyəti isə dini lider təşkil edir. But there are certain things Ahmadinejad has done that have made the Revolutionary Guard extremely powerful. Əhmədinecadın İnqilab Keşikçiləri Korpusunu qüvvətli edən bir neçə şey edir. We in the United States estimate that the budget, the annual budget
of the Revolutionary Guards is about $5 billion per year. Ancaq belə hesablanmışıq təxminən, deməli İnqilab Keşikçiləri Korpusunun illik büdcəsi 5 milyondur. But since Ahmadinejad became president, he has given over $45 billion in no-bid contracts to companies controlled by the Revolutionary Guard. Deməli, Əhmədinecad hakimiyyətə gəldikdən sonra o İranda müəyyən işlər görmək istəyən tərəflərə müqavilə tərəflərinə 45 milyona yaxın pul ayırmışdı. So in effect, what this means is that the Revolutionary Guard has become independent of even budgetary control. Bundan belə bir nəticəyə gəlir ki, həmin bu İnqilab Keşikçiləri Korpusu dövlətdən də artıq asılı deyil, yəni tam müstəqil şəkildə var. As an analyst, I'm not only interested in what we know about Iran, but also what we don't know about Iran. Yəni biz burada İran haqqında bildiklərimiz və bilmədiklərimiz maraqlı deyil. And I'd argue that when it comes to the Revolutionary Guard, there are two very important things which we simply do not know. Və burada İran inqilabı ilə bağlı bilmədiyimiz iki əsas vacib məsələ haqqında danışmaqsa vacib olan. The first goes back to Ahmadinejad being the first president who comes from the Revolutionary Guard. Birincisi Əhmədinecadın həmin bu İnqilab Keşikçiləri Korpusundan olan ilk prezident olması. And the fact that there are more ministers in the cabinet from the Revolutionary Guard now than at any other time. Və ikincisi isə bu dəqiqə hakimiyyət orqanlarında hakimiyyətdə İnqilab Keşikçiləri Korpusunun nümayəndələrinin daha çox olması başqa rəhbərə nisbətən. There's more members of parliament from the Revolutionary Guard than at any other previous time. Əvvəl olduğundan daha çox indi parlamentdə həmin bu İnqilab Keşikçiləri Korpusunun nümayəndələri var. There's more governors and deputy governors in the provinces from the Revolutionary Guard than at any other time in Islamic Republic's history. Və İran İslam Respublikası tarixində hər hansı bir vaxtda fərqli olaraq indi əyalətlərdə yenə daha çox həmin bu İnqilab Keşikçiləri Korpusundan nümayəndələr Here's the problem. When many people study Iran or any other country, they will look at the official way, we would say the wire diagram, the chart of how the government works. Və İranı araşdırmaq istəyən hər hansı bir insan sadəcə o diaqrama baxa bilər, inkişaf göstəricilərində. But the formal network in Iran is not as important as the informal network. Amma burada formal şəbəkə, qeyri-formal şəbəkə qədər vacib deyil. For example, most of the people serving in government now came out of the generation of the Iran-Iraq War. Məsələn, bugün İran Respublikasında hakimiyyətdə olanların bir çoxu İran və İran müharibəsindən, həmin nəsildən olan nümayəndələrdir. But we do not know which politicians served with which politicians in the trenches on the front lines of that war. Və biz cəbhədə bilə bilmərik ki, hansı siyasətçi, o vaxt kimin hansı siyasətçi ilə birgə döyüşür. If you spent 8 years suffering in that war the way the Iranians did, the bonds, the friendship you made among your colleagues means more than any chart. Deməli, İranlılar kimi 8 il əgər belə müharibə şəraitində yaşasaq, bu onlar arasında müharibə vaxt yaranmış bu dostluq əlaqələrin daha vacib olduğunu bilərik. So, for example, the supreme leader, Ayatollah Khamenei, can tell people, don't talk to Ahmadinejad. Məsələn, dini lider Xomeyni insanlara deyə bilər ki, Əhmədinejadla danışmayın. But if you served with Ahmadinejad during the war, that's more important, I would argue, than what the supreme leader says. Amma sən də orada, əgər kimsə onunla birgə döyüşübsə cəbhədə, onda təəccüblüdür ki, nə deyərdir. So what that means is that there is a whole network
of informal decision making, which we do not, in the United States, do not fully understand. Biz burada bizim Avrupa düşmədiyimiz qeyri-rəsmi bir şəbəkə var bu arasında. Now, often when people talk about Iran, they will talk about different factions among the politicians. Artıq İran haqqında danışanlar İran daxilində, İran siyasətində olan ayrı gruplaşmalardan danışmaq olar. The hardliners, the reformers, the pragmatists, whatever you want to name the factions. Bəli, qruplara müxtəlif islahatçı tərəfdarları, islah tərəfdarları, The hardliners, pragmatistlər, yeah. Now, most Iranians are actually apathetic about politics. They just stay out of it. Amma bir çox İranlılar siyasətdən uzaq olmağa çalışırlar. Some of you may know, whenever I travel to a country, I try to listen to the jokes which people say. Mən İrana səyahət edərkən orada insanların danışdığı lətifələrə qulaq asıram. And to show the apathy of the Iranian people when it comes to politics, I just have one joke I want to relate. Və insanların İran siyasətindən uzaq olmağa çalışdıqlarını göstərən bir lətifə danışmaq istəyirəm. It's about an Iranian woman who, on her wedding night, tells her husband, I probably should have said this before, but this is actually my second marriage. Bu ikinci dəfə evlənən İran qadını haqqındadır. Qadın toy günü yoldaşına onun ikinci evliliyi olduğunu deyir və The husband goes, what? Aha, yoldaşı təəccüblənərək nə deyir? And the woman says, don't worry, I'm still a virgin. Qadın isə deyir, narahat olma, mən bakirəyəm. And the husband goes, how can that be? Və yoldaşın cavab belə olur, bu necə ola bilər? And the woman says, my first husband was like Mohammed Khatami, the former reformist president. Aha, o deyir ki, mənim birinci ərim Məhəmməd Xatimi kimi olmuşdu, keçmiş islahatçı prezident Xatimi kimi olmuşdu. He just kept promising to do things, promising to do things, promising to do things, but after 8 years he didn't touch anything. Aha, o ancaq nəyisə edəcəyinə söz verirdi, amma hiçbir şey etmədi. Now, when we talk about factions in Iranian politics, that's one thing. Deməli, İran siyasəti daxilində qruplaşmalardan danışarkən bir şey qeyd etməliyik. But no, we never talk about factions within the Islamic Revolutionary Guard Corps. Amma biz İslam İnqilabı Keşikləri Korpusunun daxilində heç qruplaşmadan danışmamışıq. Now, many of you may know Iranians, and I would guess you share my opinion that Iranians tend to be very, very wonderful people and generally very moderate themselves as individuals. Yəqin ki, siz də mənlə razılaşarsınız, İranlılar doğrudan çox yaxşı insanlardır, çox təvazökar. But the problem in the Islamic Republic is it's not the people which control things, it's the government and specifically the Revolutionary Guard. Burada problem əhaldə yox, dövləti idarə edən İran İslam Respublikasının idarəçilərində. Now, when we talk about Iranian terrorism, İran terrorizmindən danışırkən, or when we talk about any potential nuclear weapon, və yaxud da hər hansı bir potensial nüvə silahından danışa bilərik, or any other aspect of Iranian government behavior which the international community objects to. Və eyni zamanda beynəlxalq aləmi də narazılığın bildirdiyi, etirazın bildirdiyi İran hər hansı bir başqa davranışından, başqa davranışdan danışa bilərik. The fact of the matter is that the Revolutionary Guard, not the broader people, are the ones who have control over those programs and those behaviors. Deməli, amma bir şey deyə bilərik ki, həmin bu davranışları, bu narazılıqları idarə etməyə çalışan insanlar yox, İran İnqilabı Keşikləri Korpusu yox. And yet, we don't know about the factions inside the Islamic Revolutionary Guard Corps. Və biz hələ də həmin bu korpus daxilində fraksiyalaşma, yəni qruplaşmada heç bir məlumatı yoxdur. We know that the organization is not monolithic. The organization is not all the same. Və biz bilirik ki, amma bu təşkilat tamamilə eyni deyil. But we don't know which general belongs to which faction and how often they disagree with each other. Biz hansı general, hansı fraksiya daxil olduğunu, bu onların necə bir-birinə, yəni
gerçəkləşdirdiklərini bilirik. So that also raises questions about predicting Iran's behavior and how to respond to it. Və bu da İranın necə davranacağını və ona necə cavab verməli olacağı sualını qaldırır. Now, I will advance the thesis that what we have witnessed in Iran over the last 5 or 8 years is actually a slow military coup d'etat, a slow military revolution. Son 5-8 ildə İranda müşahidə etdiyimiz hərbi islahatın çox zəif bitməlidir. In which the Revolutionary Guard and the military have become much more powerful in all aspects of government, and the clergy has decreased in power. Burada İnqilab Keşikçiləri Korpusu və hərbiçilər qüvvəsi artmış, amma ruhanilərin isə nüfuzu azalmışdır. I want to give one more example about how the Revolutionary Guard has become so strong in different aspects of the Iranian behavior. Deməli, İran İnqilabı Keşikçiləri Korpusunun necə belə gücləndiyini göstərəcək bir nümunəm var, bir misal verəcəyəm. In most countries which the Iranian government considers essential, it's not a diplomat who takes over the ambassadorship, but actually a veteran of the Revolutionary Guards. İranın vacib hesab etdiyi, önəmli hesab etdiyi ölkələrdə onun səfir əvəzinə daha çox həmin bu İnqilab veteranlarının nümayəndələri iştirak edir. Let me talk for a second about this man who's named Hasan Kazemi-Komi. Hasan Kazemi-Komi haqqında danışacağıq. Today, Hasan Kazemi-Komi is an advisor to the supreme leader for foreign policy. Deməli, Komi indi xarici işlər üzrə dini liderin məsləhətçisidir. Between 2003 and 2008, he was the ambassador to Iraq. O 2003-2008-ci illər arasında İraqda səfir olmuşdur. This is at the time that the Americans accused the Iranians of smuggling weapons into Iraq. Bu o vaxt idi ki, Amerika İranı İraqa silah qaçaqmalçılıq etməkdə günahlandırırdı. And of course, he comes from an elite unit of the military called, the name is the Quds Force. Quds qüvvələri adlanan Quds, like Jerusalem. Oh, Quds. Sorry. He comes from an elite unit of the Revolutionary Guard called the Quds Force. Quds, not Quds Force. Deməli bu, həmin bu İnqilab Keşikçiləri Korpusunun qüvvələri hissəsindən gəlmişdir. Bu Quds şəhəri deyil. Now, between 2001 and 2003, he was in charge of economic reconstruction inside Afghanistan. O 2001-2003-cü illərdə isə Əfqanistanda iqtisadi yenidən qurma işlərimizdə yəni ona tapşırılmışdı. But specifically what that meant was building schools, Bu o demək, burada nə daxil idi? Onu orada məscidlər tikdirməli. and assigning teachers to them who came from the Revolutionary Guard. Həmin və o məktəblər tikdirməli və İnqilab Keşikçiləri Korpusundan olan müəllimləri ora cəlb etməli idi. This was at a time when the Iranians were working very closely with an Afghan warlord by the name of Ismail Khan. Həmin bu vaxtlarda İranlılar İsmail xanla yaxından münasibətdə. Əfqanistandan olan İsmail xanla yaxından əlaqədə idi. And so Hasan Kazemi-Komi would be the one giving both money and instructions. Deməli, Hasan Kazemi-Komi isə Əfqanistanda həm pul, həm də təlimatlar verən biri idi. Before 2001, for almost 18 years, he was the chief liaison, the chief middleman. 2001-ci ildən əvvəl isə təxminən 18 il o vasitəçi olmuşdu. To a man in Lebanon called Imad Mughniya. Libyada deməli Mughniya adlanan bir nəfər üçün vasitəçi olmuşdu. Imad Mughniya was the terrorist who killed more Americans
than any other before Osama bin Laden. For example, the planner of the 1983 Marine barracks bombing in Beirut. The reason why I illustrate this is it also shows the role of Revolutionary Guardsmen today. It would be wrong to think of the Revolutionary Guards just in terms of military. They're involved in diplomacy, economics, and foreign aid. Also in media. And Hasan Kazmi Qumi has done it all. Now, I want to talk about something called Khatam al-Anbiya. Khatam al-Anbiya is the economic wing of the Revolutionary Guards. The Revolutionary Guards came to the forefront of Iranian elite during the Iran-Iraq War. We know now from Iranian documents that there was a serious consideration to end the Iran-Iraq War in 1982. But the Revolutionary Guard went to Ayatollah Khomeini and said, no, you must continue this war until not only Baghdad, but Jerusalem are liberated. The war continued for 6 more years. Several 100,000 people were killed needlessly. And in the end, it didn't really change the situation. So in 1988, Ayatollah Khomeini spoke on the radio. And he said, it's like drinking a chalice of poison. It's like drinking a cup of poison. But for the survival of the Islamic Republic, it's important to agree to a ceasefire. This created a problem for the Revolutionary Guard. Because if the war is over, would that mean that they were no longer going to be the elite in society? And so what the Revolutionary Guard decided to do was to get involved in civilian industries. Khatam al-Anbiya, the name of the Revolutionary Guard's economic wing, controls today, by some estimates, up to 40% of the economy. I list all the different industries in which they are predominant partners today. I list all the different industries in which Khatam al-Anbiya are the dominant
members today. Və bu onların həmin bu Xatam Əl-Ənbiyanın hökmranlıq etdiyi iqtisadi sahələrdir, üstünlük təşkil etdiyi sahələrdir. Now this is also important when it comes to security. Və təhlükəsizlik məsələlərə gəldikdə də həmin bu Xatam Əl-Ənbiya çox vacib, önəmli yer tutur. For example, Iran is the second largest manufacturer of dams, of hydroelectric dams in the world. Deməli, İran dünyada ikinci ən böyük su hövzələri deməli istehsalçısıdır. And it's Khatam al-Anbiya which controls the companies which build those dams. Və hidroelektrik stansiyası daha güzel. It's Khatam al-Anbiya which controls the companies which build the dams. Və həmin bu bəndləri bərpa etməkən şirkətlərə ən çox maliyyələşdirən də Xatam Əl-Ənbiyadır. This is important for two reasons. Bu iki səbəbdən çox vacibdir, önəmlidir. First, think about sanctions. Birinci, sanksiyalar haqqında fikirləşin. If the United Nations or any government sanctions an Iranian company, and that Iranian company is in partnership with an Armenian company, a Tajik company, or a Nicaraguan company, Əgər BMT və hər hansı bir başqa təşkilat İranın Ermənistan, Tacikistan və hər hansı bir Nikaragua və sair bir ölkə ilə əməkdaşlıq edən bir şirkətinə sanksiya qoyarsa, I think you just said it, that the foreign partner can do the importing, and that foreign partner isn't under the same sanctions. Və onda həmin onun partnyoru da həmin sanksiyalar altında deyilməlidir. The second reason this is important has to do with security. İkinci məsələ isə bununla bağlı ikinci vacib məsələsi təhlükəsizlik məsələsidir. People working for Khatam al-Anbiya companies have some affiliation with the Revolutionary Guard. The people who are employed by these companies, which the construction companies that Iranians are using in other countries. Həmin bu Xatam Əl-Ənbiyada işləyən insanlar Burada işləyənlərin çoxsu, bunların əməkdaşları o İnqilabı korpusdan bağlı insanlar. Yeah. It means that when we see Iranian companies doing construction, for example, of dams in Armenia, Tajikistan, or Nicaragua, we have to worry that that may be a strategy to insert military people into those countries. Amma biz əgər İranın, Tacikistan, Nikaragua, Ermənistan və hər hansı bir ölkədə həmin bu sübətlərini tikən görsək, narahat olmalı bir məsələ var ki, narahat ola bilər ki, onlar bura hərbiçilərini yeritməyə çalışırlar. Now, one other issue I want to discuss is demography. Müzakirə məsələsi, növbəti məsələ demografiyadır. But whenever I tell a group of people in a very warm room that I want to talk about demography, their eyes glaze over and they start to go to sleep. Amma mən demografiyadan danışanda adətən mən dinləyicilər yuxu tutur, yatmaqlardır. And posters were put up around Iran that showed a good Iranian family with a mother, a father, and 7 children. Yaxşı İran ailəsi nümunəsi, ata, ana və 7 uşaq olurdu. Ayatollah Khomeini used to say, when people would come to him and say, what about the war? What about the revolution? What about our economy? What Khomeini would say is, we didn't have a revolution over the price of a watermelon. Və insanların Khomeini müharibə, inqilabla bağlı suallar verərkən onun cavabı isə belə olurdu. The price of a watermelon. Bizim burada əsas inqilab, əsas burada müzakirə, inqilabımız həmin bu qarpızın qiyməti ilə bağlı deyil. But after 8 years, Khomeini realized if he wasn't careful, after 8 years of war and revolution, Khomeini realized if he wasn't careful, there could be a revolution
over the price of a watermelon. 8 illik müharibə və inqilabdan sonra başa düşdü ki, bəli, qadının qiymətinin üstündə də inqilab ola bilər. So he hit the holy books and discovered that condoms were legal after all. Və bundan sonra artıq o dini kitabları bir yana qoyub, həmin bu qoruyucuları qanuni elan etdi. Posters went up across Iran which showed a good Iranian family with a mother, a father, and one child. Və artıq İran hər yerində afişalar yaxşı İran ailəsini belə göstərirdilər. Ata, ana və bir uşaq. Why does that matter today? Və bu bugün nə üçün vacib öyrəndirir məsələn? The birth rate in Iran today is half of what it was in the 1980s during the Iran-Iraq War. Deməli, indi İran əhalisi 1980-ci illər, yəni İran-İraq müharibəsindəki əhalinin sayından yarı qədər azdır. Think back to the 2009 post-election unrest. Think about what you remember of the 2009 post-election uprising. Aha, və 2009-cu ildə seçkilərdən sonra baş vermiş isyanlar haqqında fikirləşək, danışaq. Most of the protesters in the streets were in their 20s. Küçəyə çıxan bu nümayişçilərin əksəriyyəti 20 yaşlarındaydı. They represented the height, the peak of the baby boom of the Iran-Iraq war years. Həmin bu uşaqlar İran-İraq müharibəsində uşaq doğumunun göstəricilərinin nə çox olduğunu göstərirdi. There's an assumption too often in the West that once the genie of reform is out of the bottle, it can't be put back in. Qərbdə belə bir mülahizə var ki, əgər cin buzulqanın içindən şərçinə çıxırsa, onu yerinə geri salmaq mümkün deyil. But the Revolutionary Guard have come to a different conclusion. Amma bu İnqilab Keşiflər Korpusu başqa bir qərar fikirlədilər. They will see that when those 20-year-olds enter their 30s, they get married, and they have children, and they settle down. Və onlar belə fikirləşir, həmin bu 20 yaşında olanlar 30 yaşına çatacaq, evlənəcəklər və sakitləşəcəklər. And there's fewer and fewer 20-year-olds coming up to take their place. Və onların yerini tutmaq üçün qalxan 20 yaşlıların sayı azalır. Arguably, the Revolutionary Guard believes that time is on the side of the regime rather than on the side of reform. İnqilab Keşişləri Korpusunun fikrincə vaxt rejimin tərəfindədir, amma inqilabın yox. Because if you have fewer young people, it's easier to keep control. If you have fewer young people, it's easier to keep control. Əgər gənc insanlar azsa, onda onları bəlkə daha asandır. At the same time, if you have fewer young people supporting an aging population, that indicates that there are some serious economic problems ahead. Ancaq yaşlı insanları dəstəkləyən, onların tərəfində olan gənc insanların olması isə azdısa, bu isə gələcəkdə iqtisadi problemlərin çox olacağını deyir. By the way, and just as an aside, this is why Azerbaijan is so important. Geri gəlmişəm, buna görə Azərbaycan bu qədər çox önəmlidir. Because the Iranians look at Azerbaijan, and the Iranians being nationalists think about what would happen if the Treaty of Turkmenchai had gone the other way in 1828. The Iranians will think, they will look at Azerbaijan and its success today and think about, this land used to be ours. Və onlar İranlılar Azərbaycanlara baxır və fikirləşir ki, bu ərazilər bizim olacaq. Türkmenistan sülh müqaviləsi geri qayıdır. And therefore, the fact that Azerbaijan is becoming more successful is something which embarrasses the Islamic Republic because it reflects the Islamic Republic's own mismanagement. Və Azərbaycanın uğurlar qazanması bu İranı biraz utandırır, çünki o İran İslam Respublikasının düzgün idarə edilmədiyini göstərir. Now, with regard to the economy, İndi isə iqtisadiyyata gələk. the Iranian economy has several structural problems. İran iqtisadiyyatının bir neçə problemləri var, struktural.
the weakness of the Iranian economy is not because of sanctions. İran iqtisadiyyatının zəif olmasının səbəbi sanksiyalar deyil. It's because the Iranians do not have commercial law in a way that is obeyed. Bu ona görədir ki, İranlıların itaat edə biləcəyi, riayət edə biləcəyi iqtisadi qanunları yoxdur. It's very risky to invest in the Iranian economy even before sanctions. Hətta sanksiyalar olmasa belə, sanksiyalar əvvəl belə, İranlar buna görə də sərmayə qoymaq çox təhlükəlidir. When I would talk to oil companies, they would say, we may have announced this contract, but we're not crazy. We're not going to give them any money right now. Lakin hər hansı bir neft şirkəti İrana sərmayə qoymaq fikirləşməzdən əvvəl, yəni mən bunu deyə bilərəm, təklif edə bilərəm, amma yəni ora pul qoyacaq qədər dəli deyillər. We just want to be in a position, should anything change, that we know the right people and we are in the right place. Nə vaxt nəsə dəyişəcək, biz bilərik ki, doğru insanlar doğru yerdədir, onda vaxtda fikirləşə bilərik. Now, if you have no real commercial law, and if no one trusts the Iranian banks, Əgər doğrudan da ekonomist qanunları yoxsa, İran bankına inanmırsa, and if the Toman, if the Iranian currency is weak, və İran valyutası zəifdirsə, where do you put your money? onda bəs pulu hara qoya bilər? Many people will put it in real estate, in land. Amma burada daha çox daşınmaz əmlaka pul qoyur insanlar. What this means is because there is a bubble in the Iranian real estate market. Yəni burada və həm bu da onu göstərir ki, İran daşınmaz əmlaki bazarında bir artış var. The price of an apartment in northern Tehran costs more than the price of the apartment in Midtown Manhattan. Və Tehranın şimalında bir mənzilin qiyməti Manhattan'dakı mənzildən daha bahadır. Now, another joke to illustrate how this can impact social dynamics. Bu sosial inkişafa necə təsir edəcəyini göstərən başqa bir dəfə danışmaq istərdim. An Iranian girl came back from the university one day and was met by her mother. Bir gün universitetdən gələn bir, məktəbdən gələn bir İranlı qız anası tərəfindən qarşılanır və Her mother said, you're in your 20s. It's time you get married, and I found the perfect husband for you. Anası ona sən artıq 20 yaşındasan, evlənmək vaxtın gəl və sənin üçün çox yaxşı bir namizəd tapmışam deyir. And the girl says, who? Və qız bunun kim olduğunu soruşur. And the mother says, well, Hussein. Anası bunun Hüseyin olduğunu deyir. And the girl says, but Hussein, he's an atheist. He doesn't believe in God. I'm a religious Muslim. How can you have me marry an atheist? Və qız onun Hüseynin ateist olduğunu, Allah'a inanmadığını deyir. Mən isə əsl dindaram, müsəlmanam. Necə ola bilər bu? And the mother said, don't worry. Just marry him, and together we can convince him there really is a hell. Narahat olma, biz birlikdə ona doğrudan cəhənnəmin olduğunu göstərərik. And the point is, no Iranian wants to live with their mother-in-law. Və burada əsas diqqət verməli məsələ odur ki, heç kəs İranda anası yaşamaq, qaynanası yaşamaq istəmir. But increasingly, if you can't afford an apartment to buy, let alone rent, you have no choice but to move in with your family. Amma ev qiymətlərin başqa seçim alternativ təqdim edir ki, qaynanaya yaşamaqdan başqa. The other thing to keep in mind, of course, is that oil subsidizes everything. Və başqa bir məsələ isə burada hər şeyi neftin maliyyələşdirdiyidir. But just while oil prices can go up, they can also go down. Və neft qiymətləri qalxdığı kimi elə də bilər. The Iranians don't have the sort of sovereign wealth fund that others do. İranlıların Investment accounts. Amma yəni onların başqa ölkələrin fondları yoxdur. Neft fondları yoxdur. But what I'd like to do is, actually, I'll say one thing about the nuclear program, Yəni nüvə proqramı haqqında bir şey demək istəyirəm. and then I'll conclude. Now, I don't want to go into the details of the nuclear program because you can read reports and any number of people speak about that. Nüvə proqramı haqqında çox detallı, təfsilatlı danışmaq istəmirəm çünki bunlar çox oxumuşsuz və eşitmişsiniz. What I want to do is highlight two issues that will occur if Iran develops a nuclear weapon. İranın nüvə proqramını inkişaf edəcəyi təqdirdə qarşılaşa biləcək iki məsələ haqqında danışacağım.
istəyirəm. Two issues which I don't believe people talk about enough. Mən bu iki məsələ haqqında inanıram ki, mən belə fikirləşirəm ki, çox danışılmır. Again, I go back to factionalization within the Revolutionary Guard. Yenidən mən İran İnqilabı Keşikləri Korpusunun daxilində gedən fraksiyalaşmaya, qruplaşmaya qayıtmaq istəyirəm. It's not Iran's nuclear program. Ultimately, it's the command and control which matter. It's not simply Iran's program. What matters is the command, who commands it, who controls it. Bəli, bu İranın proqramı deyil, əslində bu İranın idarə edənlərin proqramıdır. Now, this is where containment and deterrence fall apart. Və burada deməli Military containment and military deterrence. Hərbçilərin iştirakı Hərbi və hərbçilərin deməli cəlb olunması və onların uzaqlaşdırılması məsələləri. Demək, əsas məsələ burada onların nüvə proqramına malik olması deyil. Əsas məsələ odur ki, bu nüvə proqramının üzərində kim rəhbərlik və nəzarəti həyata keçirir? Birinci budur. İkinci, bunun hərbi pozuculuğa yönəlməsi məsələsi. Suppose you have an uprising in Iran like in 2009. Təsəvvür edin ki, 2009-dakı kimi İranda bir üsyan baş verir. But this time, instead of the Revolutionary Guard putting down the uprising, some of the units actually join in. Və oradakı kimi İran İnqilabı Keşikləri Korpusunun həmin bu üsyanı yatırmaq əvəzinə onlara qoşulduğunu təsəvvür edin. A parallel to what happened in Romania with the end of Ceausescu in 1989. Bu 1989-cu ildə Ruminə başlayan So if you have a situation where the regime is collapsing all around you, but a hardline faction of the Revolutionary Guard controls a nuclear weapon, there's a problem. Və ətrafında Ölkənin dağılmağa getdiyi vaxt o mühafizəkarlar və inqilabi keşikçilər buna kontrol etsə, nüvə silahlarını da görün nələr ola bilər. Because if oftentimes in the West people will say Iran can be contained and it can be deterred because the regime is not suicidal. They know that if they use weapons, people will respond. So no worries, it's long, we're almost done. Oftentimes, people will say, don't worry if Iran gets a nuclear weapon. Because the government knows that if they launch a nuclear weapon, people are going to retaliate. But if the government is collapsing, then why not launch a weapon for ideological reasons? And I remind you about the last days of Muammar Gaddafi in Libya. After Gaddafi lost Tripoli, the capital, his forces started launching missiles at a different city called Misrata. Just out of sheer spite, just out of being bad. He launched the missiles at this other city, just for revenge. And if the Revolutionary Guard thinks we're gone anyway, we might as well launch our weapons because no one is going to respond once the government has fallen. The last point I make before I conclude is what happens when Ayatollah Khamenei dies. Now,
In theory, when the leader of Iran dies, there is a council called the Assembly of Experts who chooses the new leader. Və İran lideri dünyasında yaşarsa onda lider seçmək üçün bir assambleya Bir şura var, ali şura var, artık yenisini seçecek. Bu yani heç ne olmayacak. But we know from 1989, when Khomeini died, that something else happens. Lakin 1989-cu ildən bilirik ki, əgər o ölsə, nəsə baş verəcək. That all the elites within the Islamic Republic come together and unofficially they reach a consensus before the official body gives the stamp. Deməli, həmin əgər bu belə olarsa, bütün İran İslam Respublikası elitası bir yerdə yığışacaq və onlar imzalamamışdan əvvəl bir razılıq əldə edəcəklər. If Iran gets a nuclear bomb, Əgər İran nüvə bombası əldə edərsə, it will be not only the Revolutionary Guard, but the most pure, ideologically hardline group of the Revolutionary Guard controlling that bomb. və əgər İran İnqilabı Keşişlər Korpusu həmin bu nüvə If Iran gets a bomb, it's going to be the most hardline faction which controls the bomb. həmin bu nüvə etmək olduq çətinləşəcək. When it comes to picking the new supreme leader, it's inconceivable that a new supreme leader, it's inconceivable that there will be anyone who this elite faction with the bomb doesn't approve of. Və hakimi görək, yəni bu heç kim Az inandırıcıdır ki, kimsə onu qəbul edəcək bu hakimi. yox, az inandırıcıdır ki, belə bir qərar qəbul olunub və son nəticədə rəsmi qəbul olunmuş İran adamına gedirsə, kimsə prezidentə, onu qəbul edəmir. Çünki aşağıdan gedibdi, aşağıdan onlar eşitindən gedibdilər, ona görə onu qəbul edə bilməzlər. Because they're not going to subordinate themselves to a person with whom they disagree. Çünki onlar They are not going to agree to be controlled by someone, by a new supreme leader whom they disagree with. onlar razılaşa bilmədiyi hər hansı bir ailə liderin onları idarə etməyini istəməzlər. So in conclusion, Nəticədə isə I would argue that time is much more on the regime's side demographically than many people realize. mən belə bu fikirdəyəm ki, bir çox insan da başa düşdü ki, vaxt doğrudan da rejimin tərəfindədir. A strong and independent Iraq, or I would also say Azerbaijan, is really Iran's Achilles heel. Deməli, güclü Azərbaycan, İran kimi qonşu dövlətlər İran üçün əsl deməli zəif bir nöqtədir, Afganistandır. That the economy is Iran's other weakness today. Və bugün iqtisadiyyat İranın başqa bir zəif nöqtəsidir. And one of the problems is that Iran depends on high oil prices. Və başqa bir problem isə İranın ancaq İranın yüksək neft qiymətlərinin asılı olmağı faktıdır. But what goes up also comes down. Lakin qalxan artan bir şey bir gün enə də bilər. If the price of oil falls below $90 a barrel, Iran is in serious trouble. Əgər neftin bir barelinin qiyməti 90 dollardan aşağı düşərsə, onda İranın vəziyyəti Suriyanın vəziyyətindən fərqli olmayacaq. But Iran has strategies to prevent oil from falling too low. Amma İranın bu neft qiymətlərinin aşağı düşməsinin qarşısını alan strategiyalar var. Every time they threaten shipping in the Persian Gulf, the price of oil goes up. Onlar adətən İran körfəzindən gəmilərin Fars keçməsi üçün körfəzində qiymətlər dəyişən kimi Fars körfəzində neft daşıyan gəmilərə təhlükə yaradır. Onunla hədəliyirlər. Now, I want to thank Khazar University for having me, but I especially want to thank you. Because, first of all, it's not easy doing a translation to start with, especially when you haven't had much time, especially when the presenter refuses to give a copy of the speech ahead of time.
Ben birinci Xəzər Universitetinə təşəkkür edirəm, məni dəvət etdiyiniz üçün. İkincisi tərcüməyə çox təşəkkür edirəm. Üstəlik ona görə ki, mən əvvəlcədən vaxt olunur, heç bir mətn ona verə bilməmişim. We may have some time for questions, and on any of these issues I can talk in much more detail if you want me to. Siz sual versəniz, mən ümid edirəm ki, daha mən müfəssəl dərinlərə gedə biləcəm. Buyurun, oradan başlayayım. Təşəkkür edirik cənab professora. Azərbaycanda xoş gördük sizi, xoş gəlmişsiniz. Bilmirəm, siz Tehran Universitetində nə qədər tədqiqat aparmışsınız, amma mən orada 10 il təhsil almışam. Təqdim edildi. Xəzər Universitetinin müəllimi Mail Yaqubov. Amma özü təqdim. Marta, please. Biraz O yoruldu. dincəlsin, yeni bir qız gəlsin. Thank you so much. I'm a professor at Kazan University. My name is Meylləri, not a professor, an instructor. He says, I don't know how long you studied at Tehran University, but I was there for 10 years. Bir neçə məqam mən burada qeyd elədim, bunu məcburam deməyə. Çünki düşünürəm, söhbət tamam başqa məcraya getdi və intizarlarımız bir qədər fərqli oldu. Düz intizar çəkmədə yaxşı deyil. Birinci, İmam Mehdi barədə sizin dedikləriniz. İmam Mehdi məsələsi, ümumiyyətlə bu fenomen, burada elə anlaşıldı ki, güya bunu Əhməd-Necad çıxarıb və bu ayətullahların əksinə olan bir məqamdır. Ola bilər Əhməd-Necad ondan siyasi məqsədlər üçün müəyyən məqamlarda istifadə edib, amma İmam Mehdi məsələsi həm şiəlikdə, həm də ümum-müsəlman dünyasında olan bir inancdır. Yəni bu Əhməd-Necada aid deyil. It sounded like from what you were saying that the hidden imam, the last imam, was something that Ahmadinejad created, kind of against the Ayatollahs. I just want to clarify that that is part of Shia Islam. Yeah, no, then it was a misunderstanding. I'm saying that Ahmadinejad took advantage of the theology. Yok, ben demek istemiyorum ki Ahmadinejad onu yarattı, o fikri yarattı. Sadece o fikirden istifade ediyor. Yəni o tərcümədə biraz dəqiqsiz oldu. O deyirdi ki, dəqiq dediyi budur ki, Əhməd-Necad bu ideologiyadan istifadə edir. Yəni deyir ki, gəlsə sizə ziyandır. O demirdi ki, yəni o biraz... Oradakı hələ orada məqamlara da. Sonra burada İmad Muğniyyənin o terörist adlandırılması mənə bir qədər qəribə gəldi. Nəyə görə? Çünki İmad Muğniyyə Livanda Hizbullah hərəkatının fəal üzvlərindən biri olmuşdu. Livanda Hizbullah hərəkatı Livan daxilində olduqca yaxşı qəbul olunur. Yəni Livan ərazisində Hizbullah hərəkatına cəmaət özü terörist demir. Bu kənardan belə adlandırılır. Və Livandakı Hizbullah hərəkatı təsadüfən Wait, if I could ask, just to be fair to me, it would be useful if you could speak, give more time and a few sentences for translation. Because I can't understand the Inside of Lebanon, Yes. Hizbullah has a very positive image. Not Belə terrorist danışıqlar image. belə bir Inside şey of bizi Lebanon. işin parçalarımız olmuş. Okay. Mən dedim. Sonra ümumiyyətlə bilirsiniz, o çıxış xanımlar narahat olar görürəm. Bir saat çıxışa qulaqsınız, bir qədər də qulaqsınız lazım nesə. Bəzən o sual deyil, mülahizədir, mən o sual formasına deyə bilmirəm. Yəni burada sual yox əslində, mən mülahizələrimdir. Demək olar ki, bir də ki, ümumiyyətlə bu çıxışdan biz İranda bilmədiklərimiz barədə eşitmək istəyirdik də, şəxsən mən özüm. Amma burada xırdalıqlardan danışıldı. Məsələn, İran bunu açıq-aşkar deyir ki, biz Livanı müdafiə edirik, Suriyanı müdafiə edirik. Açıq bir əndə deyiblər. Burada indi Kazimi Qummi ola bilər və yaxud Hüseyin ola bilər, Həsən ola bilər vasitəçi. Yəni o qədər də əhəmiyyətli deyil. Əsas odur ki, bunların ümumi siyasəti odur və bunu da açıq-aşkar deyirlər. O cinayət qarşısında. Açıq-aşkar deyirlər ki, biz Suriyanı müdafiə edirik, qoymayacaq Suriyada rejim dəyişsin və Livanı müdafiə edirik, qoymayacaq
yəni bunu açıq-aşkar deyirlər də. Kazimin qohumu ola bilər, müxtəlif adamlar ola bilər vasitəçi. Well, it's already, we already know that they're saying we're going to protect Syria, we're going to protect Lebanon. That was already clear. Bir də bu, aydın olmadı, bilirəm ki, sonra aydın olmadı. Bir də bu, düşmənçilər məsələsi haqqında mən çox ürəyim istəyirdi ki, cənab profesör orada olan o gizli, o xətlərdə aydınlaşdırsın. Yəni, düşmənçilər, onların özündə panfarsistlər var, panfarsistlər. Amma o İranın az bir hissəsini təşkil edir. Yəni, bütün İranı təşkil edən. But I kind of wanted some clarification on that. If you really feel a lot of people feel that way. You have to let me respond now. İndi sen gözle, koyma cevabımı veririm. Okay. Number one, with regard to Hezbollah having a positive image in Lebanon. Birincisi Libya'da Hezbollah'ın Birincisi Livan'da Hezbollah'ın müsbət imicine göre. There's two important problems with that. O fikrin iki vacib problemi var. First of all, in 2008, Hezbollah turned its guns on fellow Lebanese people in Beirut, and therefore it was hard to any longer call them resistance against Israel, when instead Israel's gone and they're fighting Lebanese itself. 2008 yılda Hezbollah Libyalı adamlarına da ateş vurdu. Ona göre de onlar İsrail'e karşı demek biraz da düzgün gelir. The second is among Shiite businessmen. İkinci problem Şia biznesmenlerin arasında. Many Shiite businessmen look at Hezbollah as a mafia that prevents business, not as a popular group. Şia biznesmenlerin çoxusu Hezbollah mafya kimi görürler. Yani biznese karşı görürler onları. Biri With regard to what we do not know. Sonra biz bilmediğimiz hakkında bir söz diyeyim. Number one, factions within the Revolutionary Guard. Birincisi o Revolutionary Guard. İnqilab keçiçilərin içindəki qruplaşma haqqında. Number two, informal networks. Və ikincisi qeyri-rəsmi şəbəkələr. Number three, in 2007, there was a reorganization of the Revolutionary Guard. Və üçüncüsü 2007-ci ildə İslam keçiçilərin təzdən formalaşdırılması. In which there was one unit put in every province of Iran. One unit per province. İndi isə İranın hər bir rayonunda bir bölmə var. Because the job of the Revolutionary Guard is not simply territorial defense. It's defense of the ideology of the revolution. Çünki o keçiçilərin əsas işi ancaq territorial müdafiə etmək yox, ideologiyasını müdafiə etməkdir. What we do not know is this. Are the people serving in each province allowed to be native to the province in which they serve? Bizim bilmədiyimiz budur. Hər rayonda xidmət edən adamlar o rayonun doğma adamlar olabilirlərmi? The answer to that question reflects whether the supreme leader has confidence that they will actually fire onto crowds in the street. The answer to that question shows whether or not ideology trumps friendship. Ideology is more important if they're given the order to fire onto their friends, their family. Bu sualın cevabı bize gösterir ki ruhi rəhbərin arxayınlığı var ya yok ki bu adamlar öz dostlarına ateş vurarlar ya yok. Now, yani bunlar rəhbərə vəfalı olacaqlar yoksa öz dostlarına. another unknown. In 1988, the Americans actually accidentally
shot down an Iranian plane over the Persian Gulf. Bir şey de bilmirik. 1988-ci ildə Persian Gulf neydi? Fars körfəzin üstündə ABŞ tərəfindən bir Təyyarə vuruldu. təyyarə vuruldu. Accidental necə? Təsadüfən vuruldu. We know who was on that airplane O təyyarədə kim olduğunu bilirik. because the list of passengers is available from Google. Çünki sərnişinlərin siyahısı Google-da var. But what we don't know is whether any of the senior Revolutionary Guard commanders had family who was on that plane. Amma bilmədiyimiz odur ki, o İslam keşişçilərin ailələrinin o samolyotda olan var mı ya yox? Because that would indicate personal motivation, a desire for revenge. We don't know if anyone has whether it's ideology or whether some have the desire for revenge. Yəni biz bilmirik ki, o təyyarə qısas üçün mü vurulub, yoxsa ideologiya üçün? Əgər elə olsa, o müddət belə olanda bu qisas hissləri oyadacaqdır da. Qisas. Revenge because of the plane. Yes, yeah. Now, the last point, and then we can go to other questions, but I am here for, would be with regard to the Treaty of Turkmenchai. Və axırıncısı Türkmençay Sülh müqaviləsi. müqaviləsi haqqında bir söz demək istəyirəm. That was an analogy. That was an illustration. It was, my point was this, not that anyone in Iran wants to reverse the Treaty of Turkmenchai. They do not. But the Iranians look at the Treaty of Turkmenchai, they look at the loss of Bahrain, they look at the Treaty of Paris in 1857, which lost most of Afghanistan. 1857-ci ildə Tarixi müqaviləsi. They look at the demarcation of the border in Baluchistan by the Indo-European Telegraph Department. And they believe that history has not been just. History has not been fair to the Iranians. And so the way they look at the Kafkas is the same way that perhaps Vladimir Putin does. The phrase in English is that they have a sense of informal empire. That they have a right to influence of areas they have the right to influence certain areas more than any other country does. Sanki onların başqa ölkələrdən isə onların istədikləri ərazini idarə etmək, nüfuz etmək haqqları var. Onlar hesab edirlər ki, bizim ətraf ərazilərə təsir etmək hüququmuz var. But the point was, these areas, until 1828, the Iranians claimed. Up until 200 years ago, the Iranians claimed the Kafkas. 1828-ci ilə qədər İranlılar Qafqaz özəlliyi iddiaları var idi. If you believe that you are run by the deputy of the Messiah on earth, but every country not under your control is more successful than you, that's a problem for legitimacy. Əgər özünü sonuncu peyğəmbər İmam Mehdinin yer üzərindəki nümayəndəsi hesab edirsənsə və səndən uğurlu olan dövlətlər sənin tabeliyində deyilsə, bu iş spesifik edir. Other questions? Başqa suallar, buyurun. Teşekkür ederim. Xəzər Üniversitesi doktorantura tələbəsi.
icazə verirseniz sualını Azərbaycanca verər, ingiliscə verər və tərcümə də edərdim. Thank you very much. Your presentation was very interesting. Interestingly, it so much reminded me of what you explained about the inter-system crisis, some economical fall and oil prices dependence. It reminded me of the Soviet Union pre-collapse situation. You might have thought about that. And also, under such circumstances, what provided that Iran has a very good relationship with Armenia, for instance, but not with Azerbaijan, and provided that Shias are becoming more strong in Iraq, what might be the role of these countries, of Azerbaijan as the partner of the United States, or from the security point of view, and from the point of view of somehow predetermining the future development of Iran internal political situation. Do you want to translate the question for everyone else and then I'll speak? Sizin qeyd etdiyiniz, cənab Rubinin qeyd etdiyi İnkişaf İran daxilindəki hazırki vəziyyət çox Sovet İttifaqının dağılmasından əvvəlki dövrü xatırlatdı, onu qeyd etdim və onun bu barədə nə düşündüyünü soruşdum. Eyni zamanda qeyd olundu ki, nəzərimizdə saxlasaq ki, Ermənistanla məsələn İranın münasibətləri indi yaxşıdır və bir şiə dövləti kimi Azərbaycandan necə istifadə oluna bilər İrandakı siyasi vəziyyətə müəyyən dərəcədə təsir etmək imkanları baxımından və ya İraqda hazırda şiələr daha güclü fəallaşırlar və güclü olmağa doğru gedirlər və bu situasiyada Amerikanın niyyətlərindən Let me answer it this way. One of my criticisms about the United States and United States policy is that the United States sometimes does not appreciate friendship as much as it should. That I can, from WikiLeaks, do you want to, the United States does not appreciate friendship. Oh, do you want to translate what I'm saying? Okay. The United States is not truly, my criticism of US policy is that the United States does not appreciate friendship. Amerika siyasetinə tənqidi bir yanaşması var, bir neçə məqamına tənqidi yanaşması ondan ibarətdir ki, birincisi, Amerika hökuməti müəyyən dərəcədə dostluğa kifayət qədər əhəmiyyət vermir, yəni qiymətləndirmir o dostluğu. For example, we know that the Iranians smuggled weaponry into Iraq which was used to kill Americans. Məsələn, biz bilirik ki, İranlıların vasitəsilə İraqa silah göndərilib, qaçaqmalçılığı baş verib, amma buna dair reaksiya olunur. O silahlarla da Amerikanlar öldürdülər. According to the WikiLeaks documents, we also know that the US government believes that Armenia helped them smuggle weaponry into Iraq. Və WikiLeaks-daki məlumatlara əsasən, hətta belə bir məlumat var ki, ermənilər bu prosesdə onlara yardımcı oldular. Compare that to Azerbaijan. Azerbaijan fought alongside the United States in both Iraq and Afghanistan. Tam əksinə isə Azərbaycan həm İraqda, həm Əfqanistanda Amerikalılarla çiyin-çiyinə vuruşub. Therefore, I would argue that the United States should treat Azerbaijan a lot better than we do. Ona görə mən iddia edərdim ki, Amerika Azərbaycana daha yaxşı münasibət göstərməlidir. Nəinki? While it's good that we give waivers to Section 907,
Və müəyyən dərəcədə biz, məsələn, 9-7-ci düzəlişə məhdudiyət qoyulmuşdur. Those waivers come every year. Və o məhdudiyət hər il təkrarlanır. But it takes a lot of diplomatic energy to go through the process every single year. Amma hər il bu çətin prosesin nəticəsində əldə olunur, diplomatik prosesində. It's time we get rid of Section 907 entirely and forever. Və mən düşünürəm ki, artıq 9-7-ci düzəlişin tamamilə aradan qaldırılması vaxtı gəlir. Soruş nəylə izah edilir? Niyə ləğv eləmirlər? Nəylə izah edilir? Nəylə izah edilir? At the same time, the second point would be Azerbaijan. People will sometimes say that Azerbaijan is between East and West, or is the meeting of East and West. Bəzən belə söylənir ki, Azərbaycan şərq ilə qərbin arasında belə. Another way to say that is that Azerbaijan is on the front line. Eyni zamanda da hesab oluna bilər ki, Azərbaycan sərhəddən. So it's essential that the United States provide Azerbaijan with what Azerbaijan needs to defend itself. Can you say the first part again? Essential. It is essential. It is necessary. It is necessary to That the United States make available, provide, give to Azerbaijan what Azerbaijan needs to defend itself. Ona görə də mən hesab edirəm ki, çox vacibdir ki, Azərbaycana özünü müdafiə etməsi üçün lazım olan hər şeyi göstərsin. Dagestan, Russia, Iran, Azerbaijan doesn't have good neighbors. Nəzərə alsaq ki, Azərbaycanın şimal, cənub qonşuları. Thank you very much. Thank you. Professor Cəmin Həsənli. Mən əvvəl kiçik bir replika şərh vermək istəyirəm, sonra bir sual verəcəm. Türkmənçay müqaviləsi barədə burada test məsələlərdir. Professor Cəmin Həsənli, I'd like to just make a little statement and then have a question for you. We've been talking frequently here about the Turkmenchai Treaty. Məsələ burasıdır ki, Türkmənçay müqaviləsi indi tarix olmaqdan çıxıb daha çox siyasət konusiyası yerinə yetirir. Tarixdən daha çox siyasət. But actually, what I want to say is that the Turkmenchai Treaty, more than being historical, was a political, had a political function. Və bu daha çox İranda militarist və tarixdən çox az məlumatlı olan militarist və siyasi dairələr tərəfindən gündəliyə gəlir. İranda tarixdən az məlumatlı olan militarist və siyasi dairələr And today it is put into agenda, especially not by historians, but by the circles of militaries. Who don't have very much historical information. Məsələn, məsələdir ki, bu adamlar çox zaman bilmirlər ki, bu müqavilə artıq 100 ilə yaxındır ki, öz hüquqi qüvvəsini itirir. But they don't know that this treaty is already not valid in more than 100 years. 21-ci il Sovet İran müqaviləsində xüsusi bəndi var bu müqavilənin öz hüquqi qüvvəsini itirməyinə görə. There's a special article in the Soviet Sovet İran that this treaty is not available, it's not valid. Sadəcə olaraq Türkmənçay amili Azərbaycana bir təzyiq vasitəsinə çevrilir. Özü niyə deyil ki, Ermənistan'a demir? They used Turkmenchai Treaty as the question against Azerbaijan. Maraqlı, çox maraqlı bir presentation etdiniz. It was very interesting. Və əldə etdiyiniz nəticələr də kifayət qədər maraqlı idi. Your conclusions are quite interesting. Ancaq mənim üçün çox maraqlıdır ki, siz bu nəticələri hansı mənbələr əsasında əldə edirsiniz? Məsələn, İrandan sizin istifadə elədiyiniz mənbələr It's really var mı? interesting for me though, which sources are you basing
your conclusions on, like, for example, what, within Iran, what documents have you found? What are your sources? Və bu İran mənbələri nə dərəcədə etibarlıdır? Çünki And how valid are your Iranian sources? bir-birini təksib edən çoxlu məlumatlar yayılır. Because there's so much information that contradicts each other. O məlumatlar içərisində həqiqət anını tapmaq kifayət qədər çətindir. And it's pretty hard to find the truth within all the contradictory documents. Let me respond first to your comments and second to your question. Birinci sizin şərhinizə kimsə sualına cavab vermək istəyirəm. First, with regard to your comments, I would agree, but Birinci sizin şərhinizə gəldikdə, I would agree. There is a parallel, if you will, to the difference in the text versus the perception of the text and the perception of the Duran line. which line? Duran, you can't translate it, it's just Duran, D-U-R-A-N. Aha, Turan xəttinin deməli, o mətni və onun anlayışı arasında çox fərq var. The Duran line, of course, determined the border between Pakistan and Afghanistan and was signed in 1893. Bunun məqsədi, bu Turan xəttinin məqsədi 1890-cı ildə bağlanmışdı və Əfqanistan və Pakistan arasındakı sərhədini müəyyənləşdirmək idi. The Afghans will say that it expired after 100 years, so it expired in 1993. Əfqanlar da ki, bu müqavilənin artıq etibarlı 1993-cü il, yəni 100 ildən sonra artıq başa çatmışlar. Nowhere in the text, though, is there actually an expiration date. Amma mətnin özündə isə, yəni müqavilə mətnində belə bir tarix göstərilmir, yəni müqavilə nə vaxt başa çatacağı ilə bağlı bir tarix göstərilmir. The point is this. Məsələ burasındadır ki, Oftentimes, perception means more than reality. necə anlamaq o reallıqdan çox fərqli olur bəzən. So it's one thing to say the Iranians are wrong because this treaty is no longer valid. Bir şey ola bilər ki, yəni İranlılar artıq düz demir, çünki artıq bu müqavilə öz qüvvəsini itirmişdir. The point, however, is most Iranians still have that in their historical memory. The Amma treaty. məsələ odur ki, həmin İranlılar, bəli, bunu onların öz tarixi yaddaşlarında məhv olunur. When it comes to sources, Mənbələrə gəldikdə isə, first of all, let's go through some of the sources. When it comes to how the Islamic Revolutionary Guard Corps thinks, one source which is important is Sobi Sada, which is the Revolutionary Guard's weekly publication. aha, biri İslam İnqilab Keşifləri Korpusunun həftəlik jurnalı olan Sobi Sada. jurnalıdır, Sobi Sada. Another interesting aspect of Iran is that oftentimes, after about 30 years, many of the senior Iranian officials will publish not only their memoirs, but also collections of their letters and their documents. Və bir neçə İran deməli, ali məmurları o gündən sonra məktubları, eləcə də məktubları da çap edəcəklər. So for example, last year, a number of different people came out with published documents and letters from the year 1982. Keçən məsələn 92-ci ildən olan bəzi məktubların, başqa sənədlərin nəşr olmuş variantları var insanlarda. And so that illustrated some of the issues relating to the Iran-Iraq war. Və bu da məsələn bir çox İran-İraq müharibəsi ilə bağlı idi. When it comes to the rise of the Revolutionary Guard, Və İnqilab Keşifləri Korpusunun inkişafına gəldikcə the library at Princeton University in the United States has one of the best collections of Iranian newspapers dating back to the Islamic Revolution. Və ABŞ-ın Princeton Universitetində İran inqilabına aid olan bir sıra maraqlı kitablar var. Now, when it comes to the statement about how many members of Parliament have been a member of the Revolutionary Guard before, oftentimes their biographies are going to be printed when they are elected.
və əvvəlki inqilab keşişləri korpusunun olan nümayəndələrin bir parlamentdə olub-olmadığını müəyyənləşdirmək üçün onların bioqrafiyaları çıxıb nəşr olunur. So it's a matter of, as with everything else, going to the archives and doing the analysis. Yəni arxiva qayıtmaq və analiz etmək. When it comes to the issue of contraception and the change and the evolution of posters inside Iran and demography, I borrowed that from Farhad Kazemi, who's a political scientist at the University of Connecticut. Connecticut. Demografiya məlumatları mən professordan götürmüşəm, Amerikada işləyən İranlı professor. When it comes to issues relating to Arbaeen and the Iraq War, Arbaeen və İraq müharibəsi məsələlərlə bağlı. At the time, I was the Iran desk at the Pentagon, and so this is what we were following. Yes, okay. Okay. Now, Yox, buyurun. Sormaz hanım sizə deyim. Mən axırda danışım. Hələ biz ikimiz burada bu işlər bilirik. Mənə bir söz verdi, özü dedi. Tarixçi bölgesine geldiğimiz için ben mevzu hakkında bir kelime söylemek istedim. Elbette İran parlamentinde şimdi Hindistan veya Türkmenistan davranışları hakkında mülayim fikirlerin, tarih gerçekle ulaşmayan fikirlerin ve hatta tekliflerin ləğvədir. Bu absürt, mənasız bir təklif. Çünkü tarihte bu müdavilələr artık büyük rol oynamışdır. Çok büyük rol oynamışdır. Tarihi belgelerdir. Ve ben düşünürüm ki Cemil Bey, Baxış.Michael Rubin'in yanaşması nedir? Esasen belgelerin ve tarihi yaddaşın mahiyetine uygun gelir. Ve ümumiyyətlə məruzə üçün yeri geldi. Ben öz tarafımdan dərin təşəkkür edirəm. thank you very much. Elbette İran parlamentinde oturan adamların büyük hissesi üniversite təhsili olan adamlardır. Savadsız adamlardır. Onlar bu müqavilələr haqqında, Xəzər dənizi haqqında idi. Onlar mesela büyük İran devletçilik geleneklerine istinad ederek büyük iddia ve büyük teşvik gösterirler. Ama onlar yaxşı bilirler ki Gürcistan ve Türkmençay'da ve Xəzər Denizi de o zamanki İran Şahı Fətəli Şah Qacarın ve İran'ın gerçek hükümdarı ve İran ordularının başkomutanı Şahzadə Abbas Mirzə tərəfindən qəbul edilmiş sənədlərdir. Hətta mənə İranistlər burada yəqin ki sözünü dəstəkləyə bilərlər. Mənə Abbas Mirzənin bir fərmanı bəllidir, yadımdadır. Mühazirələrində bir zaman dönə-dönə istinad etdiyi bir fərmanı vardır. Oğlu Cahangir Mirzəyə, Ərdəbil valisi, Ərdəbil vilayətinin valisi və orada Abbas Mirzə, Cahangir Mirzəyə deyir ki, mən bu Azərbaycan deyilən işi cırır sökük bir əba kimi yamamışam. Bir təhər yiyəcək
geyilecek bir hala getirmişəm. Təzədən onu kırıp söküp atırsınız ortalığa, təzədən ona dikiş vurmaq lazım. Sən Ərdəbil qalasını Rus qoşununa verməlisən və Rus qoşunu Ərdəbil Azərbaycanda, orada Ərdəbil söz işlətmir, dəqiq yadındadır, Azərbaycanda öz dədəsinin evində oturduğu kimi rahat və sərbəst oturmalıdır. Ona görə qalanı acələ, təcili təhvil verirsən Ərdəbil qalasına. Ərdəbil qalasını da Ruslar hərbi strateji baxımdan deyil, sənədlərə görə. Nə üçün tələsirdilər alma? Ona görə bəlkə də yox ki, Gürcistan müqaviləsində Ərdəbilin verilməsi nəzərdə tutulur. Amma Cahangir Mirzə vermir. Çünki ora yenicə general rütbəsi alan gənc əmrçi General Suxdelen gəlməliydi və Darül-İrşadda olan bir əl yazma manuskriptləri götürüb göndərməliydi Tiflisə və Qafqaz Camişini ayrıca bir əmr ilə Canişi dəftərxanasında işləyən Not in direct response. Ben kurtarmak istiyorum. Doktor Rubin bu saatten bir kelimeyle ben fırsattan istifade edeyim. Əzər dənizi haqqında da Fəthəli Şahın bir ifadəsini hörmətli auditoriya xatırlatmaq istəyirəm. Çar Nikola öz adamını gönderdi Tehrana, Fəthəli Şahın sarayına ki, Xəzər dənizində yalnız Rus hərbi donanması, əskəri donanma üzəcəkdir. Heç bir başqa, yəni İran devlətinin gəmiləri donanma olmuyor. İndi İranlılar sizin məruzənizdə İranın iqtisadi potansiyalı haqqında gətirilən sənədlər, verilən informasiya çox tutumlu oldu mənim üçün. Nəyə əsaslanıb? İndi Xəzər dənizinin təəssübkeşliyi məsələsini qoyurlar ki, bu həm də bizim dənizimiz. Və mən sizə sual verəcəkdim ayrıca ki, Xəzər dənizində Rus-İran bugünkü cərəyan edən qarşıdurma nə ilə nəticələnəcək? Perspektivi nə? Fəthəli Şah belə demişdi, mən yadda qaldığı kimi demək istəyirəm, sormaz qalır. Əbəki şorəst şifayədə darət. Deyir ki, Sədr-i Əzəmə deyir ki, əşir, bu şorsudur da, şorsu ambarıdır, ver dədəsinin qəbrinə törsün. Amma indi təəssüf kəşfiyə əmələ gəlmişdir, çünki İran potensiya sahibidir və görür ki, Xəzər dənizində bu Pyotr tərəfindən, Dəli Petro tərəfindən qoyulan o məsələ ki, Xəzər dənizində yalnız Rusiya hərb gəmiləri üzəcəkdir. O, İranı ikinci dərəcəli, həqarətli bir mövqeyə sürüklüyür. Ona görə İran parlamentində tez-tez Türkmençay və Gürcistan söhbətləri ortaya gəlir. Vəziyyət elə şəkil. Just a few quick points. First of all, just for interest, one of my best friends in Washington is a direct descendant of Abbas Mirza. And won't stop telling people how it might have been different if Abbas Mirza hadn't died. The second point would be a quick anecdote. 2 years ago,
I was in Malta at a conference with someone from the Duma who leads the committee for the Middle East. So 2 years ago, I was at a conference with the head of the committee member in charge of the Middle East in the Duma. Aha, 2 il əvvəl Malta'da bir konferansdaydım. Burada deməli Duma'nın orada şərh komissiyasının sədri də var idi konferansda. And we were talking about Russian-Iranian relations. Və burada biz İran-Rusiya münasibətlərindən danışırdıq. And this gentleman speaks Persian. Bu cənab Fars dilində danışırdı. And he was getting so annoyed, despite in any relations you have official relations and personal relations. Təbii ki, münasibətlər rəsmi və şəxsi münasibətlər var. He was getting so annoyed with the with the Iranian ambassador to Moscow that in order to get him to shut up, he said, as far as I'm concerned, the Treaty of 1911, the Anglo, I think it was 1911, the Anglo-Russian, not the convention, but the subsequently with Fusukdula, is still in force. Və orada Moskvadakı İran səfiri danışmaq, dayandırmaq təklifini çox əsəbləşdirdi. Çünki 1911-ci ildə bağlanan müqavilənin artıq qüvvədə olmadığını bildirdi. And he said, I knew it was nonsense, but I just wanted to make him worry. Mən bilirəm bu cəfəngahda, amma onu istəyirəm ki, narahat qalsın. With regard to the Caspian, and this is the last thing I'll say. Bu əsl Xəzər dənizinə bağlı məsələdə narahat qalmaq istəyirdim. I'm not an expert on the law involving the Caspian Sea and whether it's a sea or a lake. Deməli, mən Xəzər dənizi, onun dəniz yatqı olmasına bağlı məsələdə mütəxəssis deyiləm. But what I would say is because Azerbaijan has been such a friend to the United States, it's important that the United States defend the Azeri interpretation of that the United States back Azerbaijan fully. Yəni, Amerika Birləşmiş Ştatları Azərbaycanın Xəzər dənizə bağlı münasibətini dəstəkləyir. And actually one last point I'd make as since I was trained in Qajar history. Və Qacarlar tarixini tədqiqatçısı kimi bir şey demək istəyirəm. Is when I said that Iranian bookstores tend to have collections of documents as opposed to analytical history. That may not be good for many Iranians, but for a historian it's paradise. Bax, dediyim kimi, İran kitab mağazalarında ancaq sənədlər olur, yəni analitik əsərlər olur və bu insanlar üçün olsa da tarixçilər üçün bir cənnətdir. So in my library at home, I have collections of the Azerbaijan newspapers published in Tabriz during the Mashrutia, during the Constitutional Revolution. Thank you. Mən ayrı bir İranla bağlı sual edəcəm, amma istəyirəm o Türkmənçarla bağlı bir məsələni dəqiqləşdir. Rubin müəllim dedi ki, bu sırf qonağımız üçün demək istəyirəm. Bu Azərbaycanda o Türkmənçar söhbəti qalxır dövrü olaraq. O təmiz siyasi məsələdir. Və nə üçün o siyasi məsələdir? Çünki onun kökündə Cənubi Azərbaycanla bağlı həssas bir məsələdir. Və biz elə fikir versək ki, hansı dövrdə o təzədən bu Türkmənçar söhbətini edirlər. Onda ki, bizim bu Azərbaycanda başlayırıq biz Cənubi Azərbaycanla hüquqlarından danışmağa, onlarla danışmağa. Onda onlar o dəqiqə o sözü atırlar ortalığa ki, yəni altındakı, yəni bura bizim Azərbaycana toxunmayın, hələ siz də bizim sözümüzdür. Yəni ki, bu %100'dür və mən sizə bu istər İran, istər Cənubi Azərbaycan tarixlə məşğul olan insanlar kimi təmin əmin nə deyirəm ki, əgər sabah tutaq bir tərz eləsək ki,
bizim Azərbaycan desə ki, hə, gəl İran biz sənə birləşmək istəyirik, onlar bizi qəbul eləməzlər. Heç vaxt, çünki 9 milyon sivil, təhsilli, tamam sekular bir millət, özü də xarizması olan millət gəlsə, o İranın tamamilə bir ayət qurulması deməkdir. Yəni bu bizim üçün o qədər aydın məsələdir ki, yəni onlar Türkmənçə deyəndə biz əslində onlara çox əhəmiyyət vermirik. Bunu deyirik. Yəni bu o faktın çifti söhbət deyil və mən tərcih edirəm ki, bizimkilər niyə hər dəfə ona belə çox bu yəni mənim qeydim. Mən təşəkkür edirəm ona o prezentasiya üçün. Çünki bir İranşünas kimi mənim üçün çox maraqlı idi. Və mən istəyirəm bu bizim hörmətli kolleqamıza bildirim ki, Azərbaycanda özünün İranşünaslıq məktəbi var. Və o İranşünaslıq məktəbi hətta Sovetlər Birliyində belə özünün öz xüsusiyyəti var idi. Və Michael Rubin bizim qonağımız Azərbaycana gələndə mən misal üçün çox arzu edirəm ki, o bilsin ki, o burada hazırlıqlı bir auditoriya gəlir. Tarixən İranı tanıyan, İranı öyrənən və hətta Sovet və Rus İranşünaslarından çox fərqli mövqeyi olan və eləcə də bugünün özündə burada bir auditoriya, ona görə o tərcih eləməsin ki, hər kəsi burada dindirsən, o İranla bağlı ən azı bir elemental bir siyasi səviyyədə böyük məlumatlara malik. Və mən misal üçün Michael mövzəsindən özüm üçün aydınlaşdırdım ki, bizim İranşünaslar da o Amerika İranşünaslıqları kimi müasir İranın siyasi cəmiyyətində əsasən iki güc mərkəzinin artıq formalaşdığını və bir-birinə qarşı durduğunu biz də o mövqeydəyik. Biri o şübhəsiz ki, bu ali dini rəhbərlikdir, mövqelərdə Xameneyinin başçılıq elədiyi, hələ bir ayrı onun içində və mən dərinə getmirəm. Və təbii ki, ikinci güc mərkəzi də bu saat İslam keşikçiləri, deməli bu korpusudur ki, bu Əhmədincəd ikinci dəfə prezident seçiləndə bizim bütün proqnozlarımız oldu ki, bu son 5 ildə orada onun mövqeləri son dərəcə güclənəcək. Və biz də və indiki halda yəni bu İslam keşikçiləri korpusu dövlət içində dövlətlər, ordu içində ordudurlar. Yəni bunlar ayrıca bir silahlı qüvvədirlər, ayrıca bir siyasi qüvvədirlər. Və indi mən əminəm ki, istər Amerikada da, istər Azərbaycanda da, istər dünyada hamısı gözləyir ki, bu ayın 14-də orada İranda hansı siyasi qüvvə prezident seçkilərində qalib gələcək. İnkişaf siyasi fiqur arxasında bir təşkilat. Yəni onun hansı qüvvənin qalib gəlməyi İranın gələcək inkişaf yolunu müəyyən edəcək. Və bir çox ölkələrin o dövlətə qarşı siyasəti həmin bu seçkilərdən sonra aydın olacaq. Ona görə mən sualım odur ki, proqnoz nə verir? Bu seçkilərlə bağlı və bu yaxın seçkilərlə bağlı onun yəni onlarda da bir düşüncə varmı? Onlar nə fikirləşirlər? Və nə hansı yolları, hansı variantları da buraxırlar, hansına hazır olmalı? Misal üçün, istər özləri, istər bizə məsləhət görür. What's your view? What's your recommendation? Very quickly. Number one, I'm a historian, so I get paid to predict the past, and I usually only get that right 50% of the time. But many people, I'd say speaking just from my observations, many analysts
believe that Sayyid Jalali will come out on top. Mənim müşahidələ bir çox analitiklər müşahidələrə əsasən Hakimiyyətə gələcək. Because while he's not a member of the Revolutionary Guard, he fought and he was wounded in the war. Çünki he's not here. No, he's not in the Revolutionary Guard, but he was wounded in the war. O müharibədə yaralansa da o İnqilab Keşiklər Korpusunun üzvü deyil. And one of the roots of Ahmadinejad's popularity is that Ahmadinejad leads a very austere lifestyle, meaning with not fancy. Ahmadinejad cəmiyyətin xoşuna gəlir çünki o çox sadə bir həyat tərzi sürür. And Sayyid Jalali also leads a very simple lifestyle. Və Sayyid Jalali onun kimi çox sadə bir həyat tərzi var. But so the supreme leader may think, I can get a principalist, Usagarian, but it's a way to balance out the Revolutionary Guard. I think I can get a politician who believes the same things, but weakens the Revolutionary Guard. İki eyni görüşte olan siyasetçi Balanslaşdırılmış bir adam seçmək istəyir ki, onlara inanırlar ki, onları zəiflətməyə və yeniləməyə meyillidir. One of the issues that worries me is this. In the 1990s, you are aware of the group Ansari Hezbollah. Ansari Hezbollah grubundan yəqin ki, xəbəriniz var. They sought to do unofficially, they sought to constrain people. They were a vigilante group who sought to constrain, I mean, it's complicated, I'm trying to think how to say it. They were a vigilante group who sought to constrain unofficially what they could not do officially. Rəsmi eləyə bilmədikləri, qeyri-rəsmi sürətdə vəziyyəti gərginləşdirmək üçün çalışırlar. Bir vigilant qrup idi, o nəzarəti ələ alan bir qrup. On May 16th, just 15 days ago, Ansari Hezbollah had a conference in which they announced that they would again be renewing their activity. So if there's any uncertainty about how the Iranian people might act, I suspect we will see the rise of the vigilante groups, like we had in the 1950s and like we had in the 1990s. The last issue that I'm deeply curious about is what happens again when the supreme leader dies. Can there be a single replacement? Can there be one man who replaces him? Or would we go back to the debates from the 1980s with regard to the Hojatiyya? A collective leadership. Last two questions, please. First of all, thank you for this very interesting presentation. You talked about the nuclear issue, but I did not understand really your point. The nuclear issue is probably the most important in international relations, world politics. So, and it seems like you talked about it from the internal domestic perspective, it seemed to me. While what we read in newspapers, it's, the implication in world politics of if Iran, builds a nuclear bomb. So, what's your perspective on that? How it would change the regional politics? Why Iran wants to have it? Okay.
Qısaca bəli. Yəni siz nüvə silahı məsələsini daha çox daxili siyasət yox deyə nəzərinə izah etdiniz. Amma bu beynəlxalq bu mühümdür və ondan mühüm məsələ yoxdur. Regional bu necə təsir edəcək, necə olacaq, bu barədə fikir verin. Okay. In answer to your question, I didn't want to come here and simply repeat the debates that are in the newspapers. Because while I certainly agree that Iran developing a nuclear weapons capability would be a transformative event, that the issues aren't just external but also internal. Mən başa düşürəm ki, İran nüvə silahı əldə etsə, bu qeyri-adi bir dəyişiklik olacaq bu üçün və başa düşürəm. First of all, let's just be frank. Iran is not building a nuclear weapon because the Americans invaded Iraq or Afghanistan, because the nuclear program started in the 1980s. The renewed nuclear program started in the 1980s. Yəni səmbolluqla bunu qəbul edək ki, İran nüvə silah istehsalını, yəni İranın ABŞ-ın İraqı və Əfqanistanı olduğu üçün başlamayıb. And we also do not believe that Iran will say that their motivation is achieving energy security. The reason why I do not believe their explanation is this. We know how much natural uranium reserves Iran has. We also know that the Iranians have declared at various times that they want to build either 8 or 16 nuclear reactors. The Rand Corporation the Rand Corporation is just a name, it's a defense think tank, has calculated Iran's uranium reserves, and if you were to enrich those uranium reserves, I'm getting technical now, 4.7% low enriched uranium, how much nuclear fuel the Iranians could produce. A simple way to put that would be that we know that the Iranians possess enough natural uranium to fuel 8 nuclear reactors for only a total of 15 years. For 1/3 of the cost of their nuclear program, they could revitalize their refinery and pipeline capabilities and provide electricity to their people for well over a century. Her şey eləmək olar, The difference between the intelligence regarding Iraq and Iran is also significant. Because with regard to Iran, all the discrepancies relating to Iran's nuclear programs come from International Atomic Energy Agency reporting, as well, and the discrepancies when the Iranians have been caught in lies. İran'ın nüve atomu ihtiyaçlarına dair tüm davranışlar, malakede yani beynelak atoma gidiyor. Ve bir de, and second one, and the discrepancy when the Iranians have been caught in lies. For example, the Iranians will say that all their centrifuges are indigenous. The inspectors will find uranium metal traces. The Iranians will say it comes from Pakistan. Prestige may be part of why they want it. Prestige may be an issue about why they want an Iranian bomb. My fear is not that Iran will drop a nuclear weapon on someone, but rather that they will feel so overconfident
behind their own nuclear deterrence, that they can lash out in other ways, believing no one can touch them. İran hiçbir ülke hiç kimi atmayacak nüvə silahını, amma bu onda çox böyük özünə inam yaradacaq ki, hamının ondan qorxacağı fikri İranda özünə çox özünə inam yaradacaq. But what I try to emphasize and what I think is incredibly important is the issue of command and control inside Iran of any nuclear weapon. İran daxilində nüvə silahlarının idarə rəhbərlik etməsi, yəni başçılıq etməsi daha çox vacib məsələ. Əsas məsələ onun yeni istehsal edilməsi yox, amma bu istehsal olmuş nüvə atomunun kimin əlində olması məsələsi. Bütün məsələ bunun üstündə olur. If you do not know the ideology specifically of the man who has his finger on the button, that's a huge problem for either containment or deterrence. We can discuss other, we could get technical really quick, but it would be hard to translate the technicalities. What's the ideology? Well, this is the issue. Very quickly. What's the ideology? It's not what's the regime's ideology. That may be prestige. But what's the ideology of the Islamic Revolutionary Guard Corps unit that controls that weapon? Do you know? No, this is what I said. We don't have a good idea of the factionalization. I know what they are taught, but do I know whether that person believes it or not? That's an entirely different question. And we can look at the curriculum of some of the Islamic Revolutionary Guard Corps colleges, for example. Sorry. Azərbaycan Milli Elmlər Akademiyası Fəlsəfə Sosiologiya Rubin Dinşünaslığın Fəlsəfə Problemləri Şöbəsinin böyüyücüsü. Fəlsəfə doktoru İradə Zərqan. Kim? İradə Zərqan. Mən sizin çıxışınız ətrafında iki məsələdə heyranlığımı bildirmək istəyirəm və iki dənə sualım var sizə. Heyranlığım ondandır ki, sizin çıxışınızı görərkən Dale Carnegie'nin fikirləri yadıma düşdü. Yəni, tamam, çox gözəl çıxış elədiniz, naxışlıq bacarığınızı göstərdiniz. İkincisi, başqalarının problemlərini çox gözəl, dəqiqliklə, çox incəliklə incəliyirsiniz. Bir tədqiqatçı marağınıza heyran qaldı, mən sizin. Sualım ise böyle olacak. Başkalarının problemlerini çok qəşəng dəqiqliklə öyrənirdiniz. Öğrenmek bacarığında. İki sualım var. Birinci sualım budur ki, çıxışınız amma əsasən ehtimallar əsasında vurulmuşdu. Elmi faktlardan daha çox, yəni biz öyrənmişik ki, ədəbiyyatlarla, konkret əsərlərlə və yaxud da ki, çıxışlarla, konkret tarixi faktlarla elmi məruzə vurulur. Bunları görmədim, mən belə başa düşdüyüm qədər, yəni ehtimallar üzərində vurulmuşdu. Bu ehtimallar nədən doğur sizdə? Amerikada İran xofu var bu dərəcədə güclü, yoxsa Azərbaycanda İran xofu yaratmaq istəyirsiniz? Were based on assumptions and they were based on scientific facts. And so the question is, Amerikada İran xofu var bu dərəcədə, yoxsa Azərbaycanda İran xofu yaratmaq istəyirsiniz? Yəni mən bu məqsədini öyrənmək istəyirəm çıxışında. In America, or are you trying to create an Iranian threat in Azerbaijan? No, I'm not a big believer in conspiracy theories. But Çünki daha çox siyasi, sizin çıxışınız daha çox siyasi olmadı. Mən belə görürəm. No, well, the talk is about the development tendencies and prospects for the near future. And so if you're complaining that a discussion of prospects for the near future wasn't historical enough, there's a logical flaw there. The issue is how history and how some of the under-discussed trends can help inform the future. İranın gələcək perspektivləri, inkişaf perspektivləri müzakirə olundu ikinci hissəsində.
Burada tarixin olmaması, yəni məntiqli bir şey, tarixin olmaması. Orada liderlərdən misallar göstərdi, onların fikirlərini izah edərkən onun faktları göstərə bilərdi, filan əsərində var. O da məqalə demir ki, yəni ehtimal üzərində. İkinci sualım, Yəni biz ona bir dəqiqə, biz ondan xahiş eləmişik ki, İranın bugünkü vəziyyətini təhlil etsin və gələcək hansı ssenarilər görünə bilir, o haqda danışsın. Təbii ki, gələcək haqqında danışanda sən ehtimallar danışsın ki, belə ola bilər, belə ola bilər, belə ola bilər və elə. Ona əsaslandır. Buyurun, sualınız. İkinci sualım mənim fikrimi biraz aydınlaşdıracaq. Çünki ehtimalı da irəli sürəndə faktlardan çıxış edirlər. Məsələn, Əfqanistanda olan müəyyən problemləri nəzərə alaraq Amerika Əfqanistana müdaxilə elədi, İraqa müdaxilə elədi. Bunları artıq biz görmüşük. Mən sual etmək istəyərdim bir Amerikalı kimi, bir tədqiqatçı kimi. Bu müdaxilələrdən sonra həmin ölkələrdə hansı çiçəklənməni, yenilikləri və pozitiv, mütərəqqi bir şeyləri görürsünüz, xahiş edib və həmin yolla da başqa ölkələrdə demokratik proseslərə davam etdirmək məqsədində də Amerikada və niyyətindədir. Və onlardan çıxış edərək yeni nə deyirlər? Okay, so he's saying we've seen what America has done, in invading Iraq, invading Afghanistan. But the question is, as an analyst, what can you say about the results in Afghanistan and Iraq of what America has done, for example, the process of the development of democracy in those places? Okay, two things. Two things. First of all, there may be the style in which I have always been taught to present, both historically and analytically, is to give the conclusions first, and then in questions, be able to double down on the details. I'm going to continue in a second. But. Daha çok analitik hem yanaşmaya çalışıram. Birinci nəticəni deyib, daha detalları isə suallar əsasında dəqiqləşdirmək istəyirəm. Now, if I were to come here and simply give quote by quote by quote, in effect, I would be reading a paper that's boring to everyone in the audience, and two, it wouldn't be possible to discuss anything because of the time required when you have translation. Əgər mən nəyisə detalları, faktlar əsasında faktlar desəydim, onda kağızdan oxumuş kimi olardı, nəsə darıxdırıcı olardı. Yəni sanki bir darıxdırıcı məqalə kimi oxumaq olardı. Mən deyərdim ki, bu belə deyil, bu belə deyil, bu məqalədir, bu məqalədir. Mən elə qurmamışam. Mən qurmuşam ki, canlı bir söhbət aparaq və suallara cavabla mən detallara gedim. But I would say my publication record is available on my institutional website, and the point is, if you want to know about sources, then that proves how I can do the sources with the footnotes and everything. With regard to Afghanistan and Iraq, and I'm going to be very brief here. I was in both countries before the war and after the war. I'm one of the few Americans who spent time with the Taliban. And I was teaching at Baxış University in northern Afghanistan 2 days before the Taliban attacked that city in 1997. 1997-ci ildə Şimali Əfqanistanda Talibanların hücumundan əvvəl mən Baxış Universitetində 2 gün dərs demişəm. In effect, I was teaching the last group of girl students, of female students, before they were denied education. Bu mənim dərs keçdiyim sonuncu qız tələbələrdir, yəni ondan sonra dərsə getməkdən imtina etdilər. The point is, well, it would be the subject for another discussion to talk about various mistakes. And, sorry, I'm also going to Iraq next week, to Baghdad and Basra. And in Najaf, I've also been fortunate enough to have audiences
with Grand Ayatollah Hakim, with Sheikh Bashir, and Grand Ayatollah Fayyad. With several Ayatollahs. Now, the point is, one, while I recognize Americans made mistakes, I do not apologize for the fact that both Iraqis and Afghans have had opportunities and made good on them that they simply did not have before the war. Afganistan ve Irak'ta her ikisinin imkanları var idi ki var idi ama müharibədən əvvəlki olmadan müharibə etmədən də bir şey edə bilər, dayana bilər. İraqlılar və Əfqanistanlıların təzə imkanları var idi. And with both Afghans and Iraqis, they will openly debate the mistakes which America and others made with regard to democratization. Onlar İraqlılar, elə də Əfqanistanlılar Amerikanın demokratikləşdirmə siyasətlə bağlı səhvlərini açıq danışırlar. But the debate is about how to do it better, not to go backwards into a time of dictatorship. Yəni bunu əsas məsələ bunu necə etməkdir? Daha yəni diktatorluğa geri qayıtmaq yoxdur. But we don't have 2 hours to discuss each. Okay. Thanks. Thank you. Mən burada siz yavaş-yavaş tərcümə edirsiniz. Mən burada dayandırıram bir neçə səbəbə görə. Biri odur ki, o kifayət qədər müzakirə gedir və bizim vaxtımız var. İkincisi, bu otaqda indi dərs olacaq. Və qonşu salonda da bir toplantı var. Ona görə mən dayandırıram. Çox təəssüf edirəm dayandırmağıma. Çünki bugün çox gözəl bir məhəbbət dinlədik. Bu məsələlərin içində olan, bu məsələləri içindən araşdıran bir mütəxəssis dinlədik. Mən bir misal gətirmək istəyirəm, bəlkə oxşar olmasa da. Məsələn, orta əsrlərin tarixinə zada gedəndə o tarixçilərin əsərləri qiymətli olur ki, onlar gəzib gözlərindən görür. Deyirsən ki, məsələn, Məsudi gəzirdi, İbn Battuta gəzirdi, İbn Fadlan filan yerə gedirdi. Onlar getməsə, biz o tarixlərin çoxsundan xəbərimiz olmayacaq. Əslində, bu gün içində o istisna deyil, çünki uzaqdan teleskopla tədqiqat güləşə öyrənmək olur, ayı öyrənmək olur. Ona görə öyrənir ki, gedə bilmirsən. Amma o halda ki, mütəxəssis o öyrəndiyi obyektlərin, ölkələrin içinə gedir, orada yaşayır, orada araşdırır, oradakı mütəxəssislərlə söhbət edir və müasir metodlarla araşdırır, orada yaxşı nəticələr gəlir və orijinal nəticələrə gəlir. Və o baxımdan mən təşəkkür eləmək istəyirəm Michael Rubin'a ki, bu öz geniş təcrübəsini və bildiklərini qısa bir zamanda bir çərçivəsini bizə söyləməyə çalışır. Əlbəttə, biz bunu uzadıb 5 saat müzakirə eləsək, daha detalların üzərində dayana bilərdik. Amma məqsədimiz elə budur ki, biz ciddi görək, bir fikirləri baxmaq, bir baxışı görək, öz baxışlarımızla müqayisə edək və biraz daha yaxşı başa düşək qonşumuz İranın. Çünki bu həddindən artıq vacibdir. Amerikaya vacib olduğundan daha çox da bizim üçün vacibdir, bu region üçün vacibdir. Düşünürəm ki, bugünkü məruzə bizi bu mənada müəyyən dərəcədə biz Solbaz xanım dediyi kimi buradakı adamların hamısı İran barədə məlumatlıdırlar. Burada oturanlar tarixçidirlər, siyasətçidirlər, elm adamlarıdırlar. Amma bununla belə bir mütəxəssisin müşahidələrini dinləməklə biz biraz daha da yaxşı başa düşürük. Təşəkkür edirəm. Sağ olun.